Ukrayna Silahlı Qüvvələrinin 80-ci ayrı desant hücum briqadasının döyüşçüləri Xarkov vilayətinin Bobrovka qəsəbəsi yaxınlığında işğalçı Rus ordusuna məxsus Mi-28 gecə ovçusu helikopterini vurub. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin Hərbi Hava Qüvvələrinin komandanlığı məlumat yayıb. Məlumatda bildirilir ki, helikopter Stinger Zenit raket kompleksi ilə vurulub. Bundan əlavə Ukrayna desantçıları işğalçı orduya məxsus 4 Orlan 10 pilotsuz uçan aparatını da məhv edib.